Sevgili kanalımızın şanlı Azərbaycan. İnşallah. Mən də təbrik edirəm bayramınızı. Hoş gəlmişsiniz, yaxşı eləmişsiniz. Bugünlər axırıncı çərşənbədir, torpaq çərşənbəsidir. Yəni bu əziz günlərdir, sabahları. Demək olar ki, il təhvil olacaq. Saat 8:06 dağ işləmiş 26 saniyədə. Allah əziz günlərdir. Bu çərşənbələrin də bir hikməti vardır. Yəni ki, torpaq çərşənbəsi, su çərşənbəsi, od çərşənbəsi, bunların hamısının hava, külək, hava çərşənbəsi, bunların hamısının yer deyirlər də, yer çərşənbəsi. Bunların hamısının hikməti var, Allahım bunlar bizə bəxş elədiyi neymətlərdir. Bu dörd dənə ünsürdür də, ənasiri ərbəyə deyirlər bunları. Yaradılışın təməli sayılır bunlar. Burada Allahın qudreti var, Allahın hikməti var. Bunlardan da qabaq fevral ayında Azərbaycanın ən qədim bayramı olan Xıdır Nebi bayramı var. Xıdır Nebi bayramı fevral ayında olur. O da Noruzun müjdəçisidir. O da bu çərşənbələrin hamisidir. Yəni onun gəlməyi ilə, yəni fevral ayında Xıdır Nebi bayramı keçirdirlər ki, Xıdır İlyas gəlir, peyğəmbərdir, insanlara Noruzun müjdəsini götürür. Onun da möcüzəsi yaşıllıq deməkdir, yaşıllaşdırır hər yeri. Və insanlara müjdə götürür ki, bahar yaxınlaşır, bahar gəlir. Və o Azərbaycanın ən qədim bayramlarındandır ki, fevral ayında bu keçirildi bəzi rayonlarda. İndi üzümüzə gəlir, artıq Noruzun astanısındayıq. Və burada çox savab işlər vardır. Noruz bizim, demək olar ki, milli, mənəvi, Azərbaycan xalqının şəxsiyyət vəsiqəsidir Noruz bayramı. Milli kimliyi, milli adət ənənələri, Noruzda meydana qoyma, əncam vermək, insanlıq, hörmət, izzət, paklıq, təmizlik, barışıq. Nə qədər burada? İslamdan çox-çox qədimlərdə olub, qabaqlarda olub. Ancaq İslam gəlib Peyğəmbərin bu saydığımız ənənlərdə xoşu gəlib. Deyib elə bunlar, hamısı da İslamda var, nə yaxşı. İmzalayıb Peyğəmbər bunu qabul edib bu bayramımız üçün. İslam qabul edib ki, gözəl bayramdır. Bu nöqtəyə nəzərdən. Bu bayramın savabı çoxdur. Həm də burada Allah Taala'ya şükür eləmək lazımdır bu günlərə görə. Çünki bu nemətlər hamısı Allahındır. Allah rəhmət eləsin. Şah İsmail Xətai hər bir dahi bu bahara, klassikada, bahara, Noruza, Nizami Gəncəvidən bu yana hamısı klassikalar. Şah İsmail deyir, qış getdi, yenə bahar gəldi. Bəh, bəh, bəh. Gül bitdi və laləzar gəldi, güllər açıldı. Bahar gəldi, qış getdi. Quşlar hamısı fəğanə düşdü. Quşlar oxumağa başladılar, cəh-cəh vurmaq, bülbül, qaranquş. Noruzun deyirlər ki, müjdəçilər gəlir. Quşlar hamısı fəğanə düşdü. Eşq odu yenə bu canə düşdü. İnsan dirilir Noruzda, yer, göy hamısı canlanır. İnsanın ruhi saflaşır, qəlbən, fitrətən insan paklanır. Yer, göy dirilir. Allahın qudrəti bir daha Seyid Əzim Şirvani bunu Allahla bağlı, yəni Allaha aid olduğunu deyir ki, heç vaxt Allahı yaddan çıxarmayın. Bu günlərdə Allaha şükür edin. Seyid Əzim deyir, ey nuru səməvatı zəmin, gərçi nihansan, əmma nəzəri arifi damadı əyarsan. Ey göyə, yerə işıq verən, nur verən, dünyanı işıqlandıran Allah üçün deyir. Amma sən gözə görsənmirsən, ariflər, ağillər, ariflər səni görürlər. Gah bad-ı səbatək verirsən gülşənə rövnə. Bu sözü deyil ha. Deyil, Allah ilahi sən bir de görsən səba yeri kimi, xoş bir yer kimi, nəsim kimi, gülşənə rövnə verirsən, gülistan edirsən aləmi, bahar gəlir, güllər açır. Gah soldurursan gülləri, sən bad-ı xəzansan. Gah da görsən payız olur, güllər soğur. Sənsən bunları yaradan, sənsən Allah adıyla nizamı salam. Və bu nöqtəyi nəzərdən, Noruzun böyük əhəmiyyəti vardır. Sabahları bayramdır. Saat 8:06 dağ 26 saniyədə ilk təhvil olur. Allah 10 gün bayram gedir. 10 gün bayram, 10 gündən də çox bayram gedir. Bayram